Gəncə bölgəsinin mülayim iqlimi buranın torpağının bəzən möcüzə də yarada bilməsini şərtləndirir. Biz şəhərin mərkəzi hissəsinə yaxın olan küçələrdən birindəyik. Mən bu 13 nömrəli evin balaca sakiniyəm. Bu 13 rəqəm çox maraqlı rəqəmdir. Bizim həyatımızda da çox maraqlı bir şey var. Gəlin sizə göstərim. Bu həyatdə doğrudan da maraqlı bir faktla qarşılaşdıq. Siz bilən bunu ağacıdır. Bəli, meyvələri də üstündə banan ağacı. Davamlı isti və nəm subtropik iqlimə xas olan bananın Azərbaycanın dağətəyi zonasında Gəncədə boyatıb meyvə gətirməsi əlbəttə ekzotik təsir bağışlayır. Bu ecazkar ağacın qalın zoğları xatırladan gövdələri şaxələnərək 6-7 metr uzanıb. Yarpaqları da az qala adam boydadır. Çiçək topası isə uzaqdan kokos qozasını xatırladır. Yəqin şəhərdə yeganə olan bu Gəncə bananına əlbəttə ki, uşaqlar daha həvəslə qulluq edir və onun meyvələrindən də dadmaq arzularını gizlətmirlər. Bu banan ağacını bizə atama 7 ildir ki, gətiriblər İrandan. Bu banan ağacını mən yadımdadır ki, balaca olanda bir yerdə atamla əkdik. Qonşular zat yığılmışdı. Bu banan ağacını mən indiyə qədər bacımla mən divini təmizləyirik, suyunu veririk, yarpaqlarını kəsirik. İndiyə qədər bu banan ağacı bananları yaşıl rəngə çevrilir. İndi hətta bunu yolunu həsrətlə gözləyirik ki, dərif yeyək. Sən demə, banan əksər ağaçlara xas olan saçaqvari köklərlə deyil, dibindəki soğanağa bənzər kökümsovların çıxarılıb əkilməsi ilə çoxaldılır. Elə bu həyətdə bu üsulla əkilmiş daha bir neçə banan ağacı yetişir. Bu ecazkar banan ağaçlarının burada yetişib bar verməsinin mümkünlüyü barədə mütəxəssis rəyini də dinləyək. Gəncə elə bir iqlim zonasıdır ki, demək olar ki, dünyanın bütün bitkiləri burada çox asanlıqla bitir. Ancaq onu da qeyd etmək lazımdır ki, həmən banan Afrikada və yaxud İranda o ərazidə bitən dad keyfiyyətlərini, göstəricilərini verməyəcəkdir. Ancaq həmən bitki ola bilər ki, uzun müddət bizim şəraitdə uyğunlaşmaya, tərbiyə, Michurinin tərbiyə metodu olandan sonra ikinci, üçüncü nəsildə hər hansı xırda, başqa bir dad keyfiyyətinə malik banan meyvələri əmələ gətirə bilir. Əlbəttə, indi hər meyvə kimi banan da mağazalarda boldur və onu ilin istənilən fəslində alıb yemək olar. Amma həyətdən öz yetişdirdiyim meyvəni dərib yeməyin ayrı ləzzəti var, xüsusən uşaqlar üçün. Zakir Muradov, Rövşən Əmraslanoğlu, Space Gəncə.